وَقُلْ جَاءَ الْحَقُّ وَزَهَقَ الْبَاطِلُ اِنَّ الْبَاطِلَ كَانَ زَهُوقًا. Salatu vesselamu ala Resulillah. Eşhedü en la ilahe illallah vahdehu la şerike leh. Ve eşhedü enne Muhammeden abduhu ve resuluh. Amma ba'd. Buhari rahimehullah Edeb kitabında bir bölüm açır. Ve deyir ki bab husnul ahdi minel iman. Güzel ahd, hakların korunması, evvelki münasibetlerin korunması ve imandandır. Ehl-i sünnet vel cemaat itikadına göre iman söz ve emeldir. Kalbin itikadı, dilin sözü ve azaların emelidir. Ve buna göre de imanın şöbeleri var. Esli, ucası ve aşağısı vardır. Nece hadiste bu geçir? A'laha La ilahe illallah. O şöbelerin en ucası La ilahe illallah kelimesidir. Ve ednaha imatatul ada anit tariq. Ve en aşağı olan ise yolda eziyet veren bir maniyeni itirmektir. Ve heya da imanlandır. Ve o şöbelerden biri de ehdi ve hürmeti, münasibetlerin korunmasıdır. Ve bunun özü de imanın şöbelerinden, hisletlerinden ve sıfatlarındandır. Ve burada güzel ehd deyildiği zaman güzel davranış ve arada olan sevgi, mehabbet, ülfet nezarda tutulur. İnsan sevmediği, yani bir insanla o ehdi, hürmeti, hakları koruyabilmez. Çünkü hadiste de gelmiştir ki arvah innel arvaha cunudun mucennede ma te'arafa minha telef ve ma tenakara minha ihtelef. Yani ruhlar, yani bir toplumdur. Ve onlardan hansı birbirine uygun geldiyse ülfet yaranır aralarında ve uygun gelmeyenler ise İhtilaf yaranır. Güzel ehd, yani imanlandır. Yani bu kişi ile zövcesi arasında olur. Ata ile oğul arasında. Dostla dost arasında, komşu ile komşu arasında, talebe ile şeyh arasında olur. Ve Peygamberimiz sallallahu aleyhi ve sellem bu mananı tam şekilde hayata geçirmiştir. Ve ondan sonra da sahabeler, Allah onlardan razı olsun, bu mananı büyük şekilde doğrultmuşlar. Peygamberimiz sallallahu aleyhi ve sellem zövcesi Hatice ile arasında olan ehdi, o münasibetleri ölenden sonra da unutmamıştır. Onu korumuştur. Ve bir yerde yaşadığı günleri unutmamıştır. Ayşe anamız radıyallahu anha der ki: "Ma girtu ala ahadin min nisa'in nebi sallallahu aleyhi ve sellem ma girtu ala Hatice." Peygamber sallallahu aleyhi ve sellemin zevcelerinden Hatice'ye kıskandığım kimi hiçbirisine kıskanmadım. Menden evvel dünyasını değişmiştir. Ben onu hiç görmemiştim. Lakin Peygamber sallallahu aleyhi ve sellem onu çok yad edirdi. Ve bazen bir koyun kestiği zaman onun hisselerini, yani koyunu bir neçe hisseye ayırarak Hatice'nin
rəfiqələrinə, dostlarına göndərildi. Və Ayşə radiyallahu anhə deyir ki, كَأَنَّهُ لَمْ يَكُنْ فِي الدُّنْيَا اِمْرَا اِلَّا خَد۪يجَ Mən Peyğəmbər s.ə.və dedim ki, elə bil ki, dünyada Xədicədən başqa bir qadın yoxdur. Və Peyğəmbər s.ə.və ona deyərdi ki, اِنَّهَا كَانَتْ وَكَانَتْ وَكَانَ لِي مِنْهَا وَلَدْ Yəni, o belə idi, o belə idi. Onun yaxşı xüsusiyyətlərini xatırlayır və həmçinin ondan mənim övladım oldu. Və həmçinin Ayşə radiyallahu anhə deyir ki, Peyğəmbər sallallahu aleyhi və səlləm Xədicəni, Xədicə radiyallahu anhəni zikr etdiyi zaman, yad etdiyi zaman onu tərifləməkdən, onun üçün bağışlanma diləməkdən usanmazdı, bezməzdi, yorulmazdı. Və bir gün onu xatırlayır. Və deyir ki, məni qısqanclıq bürüdü. Dedim ki, Allah Teala səni ondan da daha cavanı ilə əvəz etmişdir. Qalət fəraitu qadabən, qadibə qadabən. Və gördüm ki, Peyğəmbər sallallahu aleyhi və səlləm olduqca şiddətli şəkildə bir qəzəbləndi. Və öz-özümdə dedim ki, Allahümə inə əzhəbtə qadabə rasulikə anni ləm əud əzkurha bisur. Allahım, əgər sən Rasulunun qəzəbini məndən çevirsən, mən bir daha onu pis yad etməyəcəyəm. Fələmmə rəən nəbiyyü sallallahu aleyhi və səlləm mələqid, qalə keyfə qult. Və sonra Peyğəmbər sallallahu aleyhi və səlləm mənə deyir ki, sən necə bu sözləri deyirsən? Vəllahi ləqəd əmənət bi iz kəzzəbənin nəs. Allah and olsun ki, insanlar məni təkzib etdiyi zaman, O, mənə iman gətirdi. وَاَوَتْنِي اِذْ رَفَضَنِ النَّاسِ İnsanlar məni rədd etdiyi zaman, O, mənə sığınacaq verdi. وَرُزِقْتُ مِنْهَ الْوَلَدْ Allah Teala ondan mənə evlad bəxş etdi. وَحُرِمْتُمُوهُ مِنِّي Amma siz isə bütün bunların hamısından məhrumsunuz. قَالَتْ عَيْشَ فَغَدَى وَرَاحَ عَلَيَّ بِهَا شَهْرَى Və Ayşə radiyallahu anhə deyir ki, Yəni, bir ay Peyğəmbər sallallahu aleyhi və səlləm yəni bu sözləri təkrarladı. Bir ay, yəni Xədicə haqqında danışır. Baxmayaraq ki, o ölmüşdü, dünyanı tərk etmişdi. Lə yarda əm əbədən ən yükəllimahu əhəd fi tədəkkurihi ləhə Və heç vaxt razı qalmazdır ki, onu xatırladığı zaman kimsə onun haqqında danışsın. Və Peyğəmbər sallallahu aleyhi və səlləm O günləri xatırlayaraq, özü ilə onun arasında olan münasibətləri, o gözəl xatirələri yad edir və o hörməti qoruyurdu. وَكَيْفَ لَا يَذْكُرْهَا وَهُوَ يَرَى أَوْلَادَهَا وَبَنَاتَهَا بَنَاتِيَ بَعْدَ فِرَاقِيَ بَيْنَ يَدَيْهِ Necə də xatırlamasın, o öldükdən sonra onun evladlarını, qızlarını gözünün qarşısında görür. Necə onun əhdini qorumasın. Və Nəvavi Rahiməullah deyir ki, bu hədis açıq-aydın dəlildir ki, əhdin qorunmasına, yəni əvvəl olan münasibətlərin qorunmasına, ona vəfalı çıxmağa və o sevginin qorunmasına və riayəti hürməti sahib və müaşirə həyyən və meyyitə Yəni, insan dostunun hürmətini diri ikən və öləndən sonra da qorumalıdır. Və onu dostunun tanışlarına da, dostlarına da ikram etməlidir. Və buna görə də Peyğəmbərimiz sallallahu aleyhi və səlləm Xədicəyə olan sevgisindən Xədicənin rəfiqələrinə, dostlarına da yaxşılıq edərdi, ikram edərdi və onlara yemək göndərərdi. Və mərrətən istəəzənət hələ binti xüveylid və bir dəfə Hələ bintu Xüveylid, Xüveylidin qızı Hələ, yəni Xədicənin bacısı, izin istəyir və bu qissənin əsli Buxar Müslümdə keçir. Fəarafə istəyədənə Xədicə li şəbəhi səvti beynəhünnə Və Peyğəmbər sallallahu aleyhi və səlləm
Xadicənin izin istəməsini xatırlayır. Onların səsi bir-birinə oxşadığına görə. Fətəzəkkərə Xadicə qalət Aişə fərtəəzdil zəlik. Ey fəzi'a. Və Aişə radiyallahu anh deyir ki, o səsi eşidəndə Peyğəmbər sallallahu aleyhi və səlləm bir növ atılır, titrəyir. Fərtəəli zəlikə ey sururan bi səməi səvtin yüşbil səvtə Xadicə. Xadicənin səsinə oxşar bir səsi eşitdiyindən ürpəşir. Fəqalə Allahümmə hələ. Ey Allahümmə cəal hələ. Yəni Allahım onun o icazə istəyən qadını hələ et. Yəni o da Xadicənin bacısıdır. Və Aişə tutandırı ləhə təğayyür fin nəbiyyə sallallahu aleyhi və səlləm. Və Aişə radiyallahu anhə də Peyğəmbər sallallahu aleyhi və səlləmdə olan dəyişikliyə baxır. Fəqalət fəğirt. Və Aişə radiyallahu anhə deyir ki, mən qıskandım. وَقُلْتُ مَا تَذْكُرُ مِنْ عَجُوزِ مِنْ عَجَائِزِ قُرَيْشِ Sen Qureyş qarılarından bir qarını xatırlayırsan حَمْرَاُ شِدْقَيْنِ قَدْ سَقَطَتْ أَسْنَانُهَا Qırmızı çənəsi olan və dişləri düşmüş bir qarını mı xatırlayırsan? وَقَدْ أَبْدَلَكَ اللّٰهُ خَيْرًا مِنْهَا Allah Teala daha xeyirlisiyle səni əvəz etmişdir. Fəqadibə nəbiyyə sallallahu aleyhi və səlləm qadabən şədidə və Peyğəmbər sallallahu aleyhi və səlləm çox şiddətli şəkildə qəzəblənir. Fəarafət Aişə və Aişə radiyallahu anh bunu bilir, hiss edir. Və qalət vəlləzi bəəfəkə bilhaq lə əzkurha bə'də hədə illə bi xeyr. Səni haqla göndərənə and olsun ki, bundan sonra onu yalnız xeyirlə yad edəcəyəm. Və bir dəfə bir qarı Peyğəmbər sallallahu aleyhi və səlləmin yanına gəlir. Və Peyğəmbər sallallahu aleyhi və səlləm onu çox gözəl şəkildə qarşılayır və ona ikramda olur. Fəqalə ləhə keyfə əntum Və Peyğəmbər sallallahu aleyhi və səlləm həmin qarıya deyir ki, siz necəsiniz? Halınız necədir? Keyfə kuntum bə'dənə Siz bizdən sonra siz necə oldunuz? Halınız necədir? Qalət bi xeyr bi əbi əntə və ummi ya Rasulallah Və o qarı da deyir ki, anam, atam sənə fəda olsun, bizim halımız yaxşıdır. Fələmmə xərəcət, qultu ya Rasulallah, tuqbilu alə hədihil acuz hədəl iqbəl Və o qarı getdikdən sonra Aişə radiyallahu anhə deyir ki, sən bu qarıya tərəf bu cür yönəlirsən, yəni bu şəkildə onu qarşılayırsan ikramla, fəqalə ya Aişə innəhə kənət min savahibi Xadicə Və deyir ki, ey Aişə, o Xadicənin rəfiqələrindən idi. Və innəhə kənət tətinə zəmənə Xadicə. Xadicənin dövründə, vaxtında o bizim yanımıza gələrdi. Və sonra Peyğəmbər s.ə.v hədisində buyurur ki, Və innə xüsnəl əhdi minəl imən. Həqiqətən gözəl əhd, əhdə vəfalı çıxmaq və arada olan münasibətləri və gözəl xatirələri Qorunmaq imandandır, imandandır. Və sahabələrə gəldikdə isə, onlar da həmçinin Peyğəmbər sallallahu aleyhi və səlləmdən, yəni bu əxlaqı öyrənmişlər. Onlar da bu əhdi qorumuşlar. Əbu Bəkir radiyallahu anhu, Əli ibn Əbi Talib radiyallahu anhu ilə birlikdə namaza çıxır Peyğəmbər sallallahu aleyhi və səlləmin vəfatından sonra və orada Həsənin uşaqlarla oynadığını görürlər. Və Əli radiyallahu anhu sevdiyi Peyğəmbəri sallallahu aleyhi və səlləmi xatırlayır. Fəyəxuduhu və yəxmiluhu və yəqulu bi əbi şəbihun bin nəbi lə şəbi bi Əli. Və Həsəni qaldıraraq deyir ki, bu Peyğəmbərə oxşuyur, Əliyə yox. Thümmə yədhəbu və yəxmiluhu kəmə kənə yəxmiluhu aleyhissələm riayətən. Və xüsnə əhdin li'işrəti aleyhissalatu və sələm Sonra Peyğəmbər sallallahu aleyhi və səlləmin qaldırdığı kimi Həsəni qaldırır və özü ilə Peyğəmbər sallallahu aleyhi və səlləm arasında olan gözəl əhdi və gözəl xatirələri, gözəl haqları qoruyur. Və Üsamə ibn-i Zeyd insanlar içərisində Peyğəmbər sallallahu aleyhi və səlləmin ən çox sevdiyi kimsə idi. Peyğəmbər sallallahu aleyhi və səlləm öldükdən sonra Və sahabələr onu daha da çox sevirlər. Öz evladlarından da daha çox sevirlər.
لِأَنَّهُ كَانَ حَبَّ النَّاسِ اِلَى رَسُولِ اللّٰهِ صَلَى اللّٰهُ عَلَيْهِ وَسَلَّمْ. Niye? Ona göre ki o Peygamber sallallahu aleyhi ve sellem üçün her birisinden sevimliydi. Ve Peygamber sallallahu aleyhi ve sellem buyurmuştur ki مَنْ اَحَبَّنِي فَلْيُحِبَّ اُسَامَ. Kim beni sevirse Usame'ni sevsin. Usame ibni Zeyd'i sevsin. Ve bu da ne sayılır? Yani o hürmeti korumak, güzel ehd sayılır. Hansı ki özler ile Peygamber sallallahu aleyhi ve sellem arasında olan güzel hatireleri, güzel hakların korunmasıdır. Men kana beynehu ve beyne insan ahar mevadde. Eğer bir insanla diğeri arasında bir sevgi, ülfet, mehabbet olursa, imandandır ki insan bunu korusun. Bu sevgini korusun, onu unutmasın. Hatta öldükten sonra bile. Ama kanet leke alaka ve mevadde ma insanin ma. Meğer senin de bir insanla, özünle onun arasında bir sevgi, ülfet olmayıp mı? Ve onun hakkında soruşursan mı? Yoksa unutmuşsan mı? قَدْ تَكُنُ الْعَلَاقَ عَلَاقَ الزَّوْجْ بِزَوْجَةِ. Olabilsin bu alakeler, bu münasebetler kişiyle zövcesi arasında olan münasebetler olsun. Ve kadın artık dünyasını değişip ve güzel ehden sayılır ki o münasebetlerin korunması, onu unutmamak ve onun adından sedeke vermek ve onun refikelerine, tanışlarına hediye göndermek, sedeke göndermek. وَيَدْعُوا لَهَا ve onun için dua etmek. Ve hususen de ondan evlatlar olursa. يُذَكِّرُهُ بِهَا عِنْدَمَا يَرَى. O evlatlar ki onları gördüğü zaman analarını hatırladır. Nece ki Peygamberimiz sallallahu aleyhi ve sellem Fatıma, Rukayya, Zeynep ve Ummu Gülsüm'ü gördükleri zaman, gördüğü zaman Hatice'ni hatırlayardı. Ve o geçmiş günleri yad ederdi. Ve o ehdi, o hatireleri koruyardı. Ve onun adından sedeke vererdi. Ve o sedekeni onun da dostlarına göndererdi. Çünkü güzel ehd, yani o münasebetlerin korunması imandandır. Ve hemçinin o münasebetler seninle başka bir insan arasında olabilir. Ata ile oğul arasında olabilir. Ebun fekade ibne. Ata, bir ata oğlunu itirip veyahut da kızını itirip dünyasını değişip ya hastalığa göre veyahut da her hansı bir maniyelere göre. Ve ondan sonra o hatireler kalır. Eşya alika fi zihnil eb. Ve atanın zihninde o hatireler yapışarak kalır ve onu unutmur. La yunsiu zaman zikra ibni. Yani vaktin geçmesi evladının hatirelerini onu unutturmur. Ve ona göre güzel hatir, güzel ehden sayılır ki, ehde vefalı çıkmaktan sayılır ki özüyle evladı arasında olan güzel hatireleri korusun ve onun için dua etsin. Onun için bağışlanma dilesin ve onun adından sedeke versin. Ve la yensel insan habibehu ve alifa min ehli dunya. İnsan dünya ehlinden olan öz sevdiği bir kimseni, dostunu unutmamalı. Çünkü unutmamak imanlandır. Ve hemçinin, yani bu alaka oğul ile ata arasında olabilir. Bil emsil qalib kâne zâlikel eb yemle'ul beyte bi zikrihi. Dünen, yakın günlerde, geçmiş günlerde ata öz hatireleriyle evi doldururdu. وكان ذلك الاب يلتف حول الابناء والاحفاد. O ata öz evlatları ve neveleri etrafında oturar, onları kucaklayardı ve bu hatireler unutulmuş. Feya eyyuhal ibn hel tezkur abakel en. Ey evlat, ey oğul, sen indi atanı hatırlıyorsan mı yoksa unutmuşsan mı? Güzel ehden sayılır ki senin onu unutmamağın, onun için dua etmeyin ve onun için bağışlama dilemelsen ve onun adından sedeke vermelsen ve hemçinin atanın dostları hakkında da soruşmalısan, onların halini soruşmalısan, necedir onlar? Bu da atana olan sevgiye aittir. Ve riayeten limâ kâne beyneke ve beyne. Ve seninle atan aranda olan o münasebetlerin korunması sayılır. Ve Peygamber sallallahu aleyhi ve sellem buyurur Müslim'de geçen hadiste, inne abarral birri en yasilar racul ehle vuddi ebi. Yani en büyük itaatkarlıktan, valideynlere olan yakşılıktan sayılır ki
İnsan öz atasının dostlarını koruması, yani onlarla əlaqəni qırmaması. Deməli, valideynlər üçün olan en büyük yaxşılıqdandır ki, atanın dostları ilə əlaqəni qırmamaq. Eyyuhəl İbnül Bəğr. Və buna görə ey xeyrxah, itaətkar, valideynlərə yaxşılıq istəyən evlad, sən bu əhdi təzələ və o xatirələri, keçmiş xatirələri, səninlə atan aranda olan xatirələri qorumağa çalış. Abdullah İbn Sələm Abu Dərdə ilə qardaşlıq edərdi və onların arasında sevgi, məhəbbət, qardaşlıq var idi. Fələmmə mətə Abdullah İbn Sələm zəhəbə vələdu Yusuf ilə Şəm. Abdullah İbn Sələm öldüyü zaman oğlu Yusuf Şam'a gedir Abu Dərdə haqqında soruşmağa. Ləm yəzəb illə təcdidən lil əhd. Yəni onun getməsinin məqsədi yalnız atası ilə dostu arasında olan münasibətlərin təzələnməsi üçün idi. O hörmətin, o ülfətin qorunması idi. Və Abu Dərdə radiyallahu anhu da Abdullah ibn Sələmi sevərdi. Fəcəəhu Yusuf və yaxtadır. Və Yusuf onun yanına gəlir ölüm ayağında ikən qad qara və müfaraqatə dünya artıq dünyadan ayrılmağa yaxınlaşmışdır. Fəfərhi həbihi Abu Dərdə, Abu Dərdə bunu gördüyü zaman bununla sevinir. Və bir dəfə İbn Umar radiyallahu anhümə səhrada öz mini ilə gedərkən qarşısına bir bədəvi ərəb çıxır və onu saxlayır. Və İbn Umar miniyindən inir və onunla danışır, söhbət edir bədəvi ərəblə. Və qalə ələstə İbnə Fulən, İbnə Fulən və deyir ki, sən filankəsin oğlu filankəs deyilsənmi? Deyir ki, bəli. Thümmə əlbəsəhu imamətən kənət aleyhi. Sonra İbn Umar radiyallahu anhuma öz əmmaməsini o bədəvi ərəbə verir. Və qaləhu üçdüb bihi rasək və deyir ki, bununla başını sarı. Başını bununla ört. Thümmə əğdahu dəbbətə. Sonra miniyini ona verir və deyir ki, bunu min. Fətəəccəbə ashabı İbn Umar. İbn Umarın yoldaşları və yaxud tələbələri bundan təəccüblənirlər və deyirlər ki, bu ki bədəvi ərəblərdəndir. Onlar az bir şeylə də razı qalırlar. Fəqalə innə əbə hədə kənə vuddən li Umar. İbn Umar radiyallahu anhümə deyir ki, bunun atası atamın dostu idi. Bunun atası atamın dostu idi. Və inni səmi'tu Rasulullah sallallahu aleyhi və səlləmə yəqul və mən də Peyğəmbər sallallahu aleyhi və səlləmin belə dediyini eşitmişəm. İnnə min əbərril birri ən yasilər rəculə əhlə vuddi əbih bə'dən yuvalli. Ən böyük yaxşılıqdan, ən böyük xeyrxahlıqdan, valideynlərə olan xeyrxahlıqdan sayılır ki, insanın atasının dostları ilə əlaqəni saxlaması, qırmaması. Və artıq Umar radiyallahu anhu ölmüşdü. Amma oğlu Abdullah ibn Umar isə atası ilə dostunun arasında olan o münasibətləri qoruyur. Və bu da imandandır. Və innə husnəl əhdi minəl iman həqiqətən gözəl əhd. Və o münasibətlərin qorunması imandandır. Və həmçinin evladların çoxu, yəni ataları ilə belə deyildir. Və onlardan, evladlardan ellər vardır ki, öz atasını xatırlamır. Və yaxud da öz anasını xatırlamır. Onlar dünyadan köçdükdən sonra. Və ləm yəşqəl nəfsəu bi hifzilləzi kənə beynəhumə min işratin və atfin və hənən. Və özü ilə atası arasında, anası arasında olan o münasibətləri, şəfqəti, sevgini qorumur. Fələysət hədiyi əxlaq əhli iman, bu iman əhlinin əxlaqından deyildir. Və ləysə hədə min husnil əhdi bil valideyn və bu da valideynlərə qarşı vəfalı olmaqdan deyildir. Fəyə əhlil iman qad təkunul əlaqə, əlaqətü əxbi əxiyi əv əlaqə qaribi qaribihi. Və ey iman əhli, həqiqətən bəzən də əlaqələr, münasibətlər, yəni insan öz doğmat qardaşı ilə və yaxud da digər bir insanla, müsəlman qardaşı arasında ola bilər. Dayısı arasında ola bilər və digər sevdikləri arasında ola bilər və buna görə bunların qorunması özü imanlandır. Gözəl əhd, vəfalı çıxmaq imanlandır. Və bu da vəfalı insanların, salih insanların xislətlərindəndir.
Ve bunun çoxlu suretleri, formaları vardır. Ve artık müeyyen nümuneler götürüldü. Ve hemçinin onlardan qonşular arasında olan münasibetlerdir. Ve seninle qonşunun arasında müeyyen münasibetler olabilir, ülfet olabilir. Az bir vaxt olsa belə. Sonra ayrılmışsınız. Kâne beyneke ve beynehu ma'rufun ve silah. Seninle onunla senin aranda müeyyen münasibetler olmuş, ziyaretler olmuş. Ve mehye ahvaluhu. İndi onun hal necədir? Ve Peygamber sallallahu aleyhi ve sellem buyurur ki, men kâne yu'minu billahi vel yevmil âhir fel yukrim câra. Kim Allah'a ve kıyamet gününe inanırsa komşusuna hürmet etsin, ikram etsin. Fe eyne hâve hâzel câr. İndi o komşu hardadır? وَمَاذَا جَرَى عَلَيْهِ Ona ne baş verip, ne uz verip? Ve Peygamber sallallahu aleyhi ve sellem buyurur ki, Tabaranında geçen sahih isnadla, مَا آمَنَ بِمَنْ بَاتَ شَبْعَانْ وَجَارُهُ جَاعِ اِلَى جَنْبِهِ وَهُوَ يَعْلَمُ بِهِ Komşusu aç olduğu halda, tok yatan insan, bildiği halda tok yatan insan, mene iman getirmemiştir. Ve hanı güzel əhd. Əhdə vəfalı çıxmaq və arada olan münasibətləri qorumaq. Fə innə hədə min xüsnil əhd və ələm bi ənə xüsnil əhd minəl imən və o münasibətlərin qorunması gözəl əhddən sayılır, əhdə vəfalı çıxmaq sayılır və bil ki, əhdə vəfalı çıxmaq da gözəl əhddə imanlandır. Və bəzən də bu münasibətlər səninlə dostun aranda ola bilər və hər hansı bir problemlər sizin ayrılmağınıza səbəb ola bilər və bundan sonra sən onu axtarmısan mı? Ola bilsin, xəstəxanaya daxil olub və sən bunu bilməmirsən və yaxud da onu Allah Teala evlad bəxş edib sən onu təbrik etməmirsən. Və rubbəmə mətə ləhu vələd fələm tuəzzi ola bilsin, onun evladı dünyasını dəyişib sən ona hələ başsağlığı verməmirsən. Və rubbəmə mətə və binəfsi ola bilsin, onun özü dünyasını dəyişib hələ onun üçün dua etməmişsən və yaxud da cinazı namazı qılmamışsan. Və bu sözsüz ki, bu imana qarşı olan xislətlərdəndir. Onda hanı o gözəl əhd? Və bilmirsən mi ki, Peyğəmbərimiz sallallahu aleyhi və səlləm buyurmuşdur, İnnə xüsnəl əhdi minəl imən, gözəl əhd imanlandır. Və Şafir rəhməullah buyurur ki, Əl-hurru mən ra'a vidədə ləhza. Hür, yəni o vaxt, yəni həmişə bunu misal olaraq gətirirlər ki, bir var qul, kölə, bir də var azad insan. Azad insan, hür insan bir anlıq dostluğun haqlarını qoruyandır. Bir anlıq dostluğun haqlarını qoruyandır. Ləv cərat beynəkə və beynə sadiq və həbi məvəddə ləhzə. Əgər səninlə bir insan arasında bir anlıq dostluq olubsa, yəni hür insanın xislətindəndir ki, bunu qoruması. Fə keyfə bimən sadaqatu məhu sinin. İllərlə dostluq edən insanın halı necə olmalıdır? Və arada olan o xatirələr necə olmalıdır? Və qad təkunul əlaqa, əlaqa tilmid və əhədil məşayiq. Və həmçinin bu münasibətlərdən ola bilər, tələbə ilə şeyx arasında olan münasibətlər. Əvud dua, fələ taləmə səmiğtə minhu kəlimət və təvcihət və yaxud da tələbə ilə dəvətçi arasında olan münasibətlər. Sən çox vaxt ondan nəsiyyətlər işitmişsən, dərslər işitmişsən, mühazirələr işitmişsən. Və lə taləmə darabət ədnək. بسماع أذنات بسماع صوته وتحرك قلبك من جودة إلقائه onun verdiği derslerden sen de tesirlenmişsen o dersi öğrenmişsen ve ondan çoklu hikmetler elde etmişsen وسمعت بقضايا لم تكن تخطر لك على بال ve senin aklına gelmediği meseleler öğrenmişsen ثم حال بينك وبين أحد عوارض الدنيا ve bundan sonra seninle onun arasında müəyyən maniyələr ortaya çıxıb, ölüm və yaxud da digər maniyələr fəkeyfə əlaqətükə bihil ən. İndi səninlə müəllimin, şeyxin arasında olan münasibətin necədir? Sən onun üçün dua edirsənmi? Və sən o əhdi təzəliyirsənmi, yenilirsənmi? Və tilkumun ləhadad və zikrayat və o arada olan gözəl xatirələri yad edirsənmi? Məgər sən bilmirsənmi ki, gözəl əhd Yəni, əhdə vəfalı çıxmaq, yəni o arada olan münasibətlərin qorunması, yəni özü imanlandır. Və bununla kifayətlənir, Allah-u Teala eşliyib faydalanlardan etsin və Allah-u Teala hər birimizi bu gözəl əhdi qoruyanlardan etsin. Və alimlər buyurur ki, ən birinci bu əhd başlayır insanla
Rabbi arasında, sonra özüyle Peygamber sallallahu aleyhi ve sellem arasında, sonra valideynler ve sonra diğer insanlar arasında olan ehdir. Yani bunu çalışıp insan korumalıdır. Ve Peygamber sallallahu aleyhi ve sellem açık aydın buyurur ki bunun özü imanlandır. Allah'a iştifadan etsin. Ve sallallahu aleyhi ve sellem Muhammed ve aleyhi ve sellem.